Necə oldu? Necə evləndiniz? Necə keçdi bu 52 il? Mikrofonla mı? Hə? Gəldi, keçdi. Hə. Elə bir... Allah ona can sağlığı versin. Allah onu bizim... Başımızın sinəsi gələməsin. Yox, yox. Keçirəm onun üçün. Yaxşıdır, pisdir. Nə xəsiyyətləri var, qabulumdur. Çünki qəlbi təmiz insandır. Çox. Həddindən artıq təmizdir qəlbi. Mən xəstələnəndə o ağlayırdı mənim üçün. Çox fikir eləyirdi, ağlayırdı. Amma mən hələ bilirdim ki, yox, vecinə deyil. Elə o xəstəlikdə heç bir ağlamış. Heyf ki, sən məni gec başa düşdün. Yox, həmişə başa düşmüşsün. Çox. Xalim əbə, o xəstəlikdə heç siz ağlamışsınız? Əlbəttə. Yox, mən heç qoymaram, axı ona minəsi olsun. 200 zarafat mən ona qoymaram. O insult keçirdəndə mən onu oturtdum, dedim ki, sən qorxma. Səni insult vurub. Amma mən səni qutaracağım. Ağzın burada idi, xəbərin yoxdur. Mən səni qutaracağım. Doğrudan da yuxarıda Allah, aşağıda həkimlər. Bəli. Bir də mən. Rəhim doktor. Sağ olsun. Rəhim doktor. Hə. Ömrü uzun olsun. Samir üçkü daha heç. Mən səhər 5-də dururdum, iynələrimi vururdum. Soklarını hazır qoyurdum. Körpə uşaqla 6 aylıq uşaq qucağında qoyurdum, gedirdim işə mən. Bu qalırdı, samuşum qalırdı. Baxırdıq ona. Bütün nazını, bütün hər bir şeyini çəkirdi. Bir də görsən söyür. Of. Elə söyür ki, deyirsən bir də dala qayıtmaram. Gedirəm, bir saat keçir, gəlirəm. Dünyayınım xəsiyyətidir də, dözürdüm. Amma bir insan kimi çox yaxşı insan. Məsələn, Xoreyəzədə tanışandı. Yox. Nə pişirdi, deyir. Yox. Yediyi yalan deyir, yalan demə. O da xoş deyirsən. Kasıb ailədə böyümüşəm. Bozbaş pişirirəm, dolma. Deyirəm, dolma pişirməkdən daha ucaq dolmaya baxa bilmirəm. Nə qədər dolma olar, sevir. Yarpaq dolması. Sevir. Özü bakırlar. Safa. Mənim həmişə oyuna davam odur ki, yemək yiyin. Yemək yiyin. Deyir, özün yiyirsən, elə bilirsən, hamısı istəyir. Deyirsən, yiyənsən, elə bilirsən ki, mən o qədər yemək istəmirəm. Pişirirəm, onun üçün qoyuram. Görsənir də, maşallah. Məsələn, o vaxtda qəşək qazanırdı, toylara gedirdi. Hə, qazanırdı. Çox qazanırdı. Çox, həddindən artıq. Yəni ki, sizə, məsələn, bir qadınsız da, məsələn, nə bilim, əyni var, baş var, zinət əşyalar var. Hər şey alırdı mənə, hər bir şey. Mən özüm çox ekonomlu qadın idim, çox istirafçılığı sevməzdim. Yaddaşlığı yox idi, pulları qoydu 50-li, 25-li. Yadımdan çıxırdı, elə də olur. Yadımdan çıxırdı, pullar dəyişildi bir şey. Bir dəfə olmuşdu. Hamısı. Bir dəfə qızın cehizlərini açanda oradan çoxlu pulları çıxırdı. Yadımdan çıxırdı, amma belə çox, belə. Heç mən də gözüm tox idi həmişə, şey eləyəndə öldü. Yaddaşın pis idi. Amma yox, ailə, ancaq ailəni fikirir. Hara getsə də fıranıb evə gələcəkdi. Və onun o xəsiyyəti var idi.